15 Noyabr 2022 yıl tarihinde Fransa Senatında kabul edilmiş Azerbaycan'a karşı sanksiyaların tətbiqi ve onun Ermenistan ərazisindən dərhal geri çekilmesi, 9 Noyabr 2020 yıl tarixli ateşkes razılaşmasına riayet etmesi tələbi ve iki ülke arasında dayanıqlı sülhün bərqərar olmasına yönelmiş bütün təşəbbüslərin təşviq edilmesi adlı qətnamə tamamilə həqiqətdən uzaqdır. Yalan ve iftira dolu müddəaları əks etdirir ve açıq təxribat xarakteri daşımaqla Azerbaycan-Ermənistan arasında münasibetlerin normallaşması prosesine xəlal getirilmesine xidmət edir. Yeni Sabah haber verir ki, bu beyanatla Azerbaycan Xarici İşler Nazirliği çıxış edib. Beyanatta bildirilir ki, Senat tarafından kabul edilen ve her hansı hüquqi güvvəyə malik olmayan bu qətnamə, sülh prosesine öz tövbəsini vermek niyetini beyan etmiş ülke kimi Fransanın növbəti dəfə qərəzli və bir tərəfli siyasi mövqeyini bariz şəkildə nümayiş etdirir. Ümumiyyətlə, qətnamədə qeyd edilən və reallıqlardan uzaq iddialar onun müəlliflərinin tarixi faktlardan və bölgədəki hazırki vəziyyətdən xəbərsiz olmasını göstərir. Təəssüflə vurğulayırıq ki, Fransa Parlamentinin Yuxarı Palatasının qətnaməsində növbəti dəfə Azərbaycanın ərazilərinin 30 ilə yaxın bir müddətdə Ermənistan tərəfindən işğalı, mülki əhaliyə qarşı törədilmiş qırğınlar, şəhər və kəndlərin talan edilməsi, yüz minlərlə məcburi köçkünlərin hüquqlarının qəddarcasına tapdanması, Ermənistan-Azərbaycanın tarixi torpaqlarında etnik təmizləmə siyasəti həyata keçirməsi, habilə 2020-ci il vətən müharibəsindən sonra Azərbaycanın sülh quruculuğu, bərpa və yenidən qurma işləri ilə bağlı faktlar göz ardına alınır. Qətnamədə Dağlıq Qarabağ adlandırılan qondarma qurumla bağlı cəfəng fikirlərlə əlaqədar senatorlara bir daha xatırladırıq ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazisi olan Qarabağ bölgəsi Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Bu bölgədə yaşayan erməni əsilli əhalinin hüquqları və təhlükəsizliyi Azərbaycanın daxili məsələsidir və bunlar Azərbaycan Respublikasının konstitusiyasına uyğun olaraq təmin ediləcək. Senatın bu qətnaməsi Ermənistandakı revanşist qüvvələri həvəsləndirməklə bölgədə sülh, sabitlik və tərəqqiyə xidmət etmir və qətnamənin adında qeyd olunduğu dayanıqlı sülhün təşviq edilməsindən çox uzaqdır. Fransa Senatı tərəfindən qəbul edilmiş bu növbəti qətnaməni qətiyyətlə rədd edirik.